Hörmətli cənab prezident, hörmətli Mehriban xanım və bütün iştirakçıları ilk öncə salamlayıram. Mən Ağalarzadə Güllü Azərbaycan Respublikasının Bədii Gimnastika üzrə Milli Komandanın üzvüyəm. Bildiyiniz kimi 5-ci İslam Həmrəliyi oyunlarında Azərbaycan Gimnastika Federasiyası 8 qızıl, 7 gümüş və 2 birinci medal qazanmışdır. Biz bu qələbəyə görə çox sevinirik. Əlbəttə ki, bütün bu əldə etdiyimiz nailiyyətlər cənab prezident sizin və Mehriban xanımın dəstəyi sayəsindədir. Bu dəstəyə görə sizə dərin təşəkkürümüzü bildiririk. Onu da qeyd etmək istəyirdim ki, bildiyiniz kimi 26 avqust Mehriban xanımın ad gündür. Və mən bütün idmançılar adına Mehriban xanımı ürəkdən təbrik edirəm. Onu vurğulamaq istəyirəm ki, 5-ci İslam Həmrəliyi oyunlarında məşqçilər, hakimlər, tibb işçiləri, cümlədən idmançılar, hər kəs bir-birinə daimi dəstək oldular. Müstəqil bir ölkənin idmançıları kimi cənab prezident sizin göstərdiyiniz düzgün siyasət bizə daim qələbə göstərməyə təkan verdi. Əlbəttə ki, ümid edirəm, gələn İslam Həmrəliyi oyunlarında məhz bu yolla gedərək daha da gözəl qələbələrə imza atacaq. Və biz fəxr edirik ki, belə ölkənin vətəndaşlarıyıq. Çox sağ olun.